أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الصلاة والسلام على رسول الله الأمين وآله الطيبين الطاهرين المعصومين ولعنة الله على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين Allahumme salli ala Muhammed ve ali Muhammed ve accil ferecahum. Kâle Allahu tebâreke ve teâlâ fi kitâbihil hakîm. Ve mâ kadarullâhâ hakkâ kadrih. İz kâlû mâ enzelallâhu ala beşerin min şey'. قُلْ مَنْ أَنْزَلَ الْكِتَابَ الَّذِي جَاءَ بِهِ مُوسَى نُورًا وَهُدًى لِلنَّاسِ تَجْعَلُونَهُ قَرَاطِيسَ تُبْدُونَهَا وَتُخْفُونَ كَثِيرًا صدق الله العلي العظيم رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي Aziz müminler, hamınızı salamlayıram. Oxuduğum ayə En'am suresinin 91. ayəsiydi. Allah Teala bu ayədə buyurur: Onlar Allah bəşər, Allah Teala heç bir bəşərə bir şey nazil etməyib deməklə Allahın haqqını ödəmədilər. Allah barəsində zülm elədilər. Ey Peygamber, de, insanlar üçün nur ve hidayet olan Musa Peygamber'e nazil edilen kitabı kim nazil edip bəs? Bir hissesini gizledirsiniz, bu kitabı vereklere bölürsünüz, bir hissesini gizledir ve bir hissesini ise insanlara deyirsiniz. Ve sizin ve atalarınızın bilmediklerini size öğretti. Bəs bunu kim eləyib? Qulillah. Ey Peygamber, de ki Allah eləyib. Allah kitabı nazil eləyib. Allah size bilmediklerinizi öğretib. Sonra bırak öz azgınlıklarına, qoy qalsınlar orada. Qoy boş ve mənasız işlerle məşğul olsunlar. Göründüyü kimi bu ayə Mədinədə nazil olub. Mədinədə nazil olub ve xitab da Yahudilərədir. Xitab Yahudilərədir. Müraciət Yahudilərədir. Bir grup Yahudilər var idilər. Hazreti Peyğəmbəri gördülər, onun dediklərini eşitdilər. O qədər inatkarlı idilər ki, o qədər inatkarlıq elədilər ki, hətta dedilər ki, ümumiyyətlə Allah Teala bəşərə heç də nazil eləməyib. Görürsünüz, inatkarlıq insanı ne kadar azgınlığa aparır, ne kadar mentiksizliğe duçar eliyir. Bazen biz Vahabilerden elə sözler eşidirik ki, insan ağıllı insan düşünür, diyor ki, bunu ağıllı insan demez axı. Bunu ağıllı insan necə düşünür? Bu sözü axmaq adam deyər. Elə olur da, görürsün, Vahabilerden elə sözler eşidirsən ki, o günleri biri dedi ki, demek bunu azdırıblar, Seyyiddir, özü Seyyid balasıdır ama haberi yoktu da. Bunu azdırıblar, Vahabiler buna baş salıblar ki, Peygamberin nesli kesilir. Ümumiyyətlə Seyyid yoktu. Allah Kur'an-ı Kerim'de deyir ki, ey Peygamber, sənə sonsuz deyən özü sonsuzdur, sənin neslini yaşadacağıq, nə qədər hədislərimiz var. Allah Peygamberi dünyadan köçəndə dedi, iki ağır əmanət qoyub gedirəm. Allah'ın kitabı mənim əhl-i beytim qiyamətə qədər yaşayacaq, bir-birindən ayrılmaz. Bunlar hamısı yalandır.
Ve sen öyle sözler bazen eşidirsen, diyorsun bunu yalnız ahmak adam diyer. Ama bu ayeni okuduqda görürük ki yok. İnatkarlık getirip insanı o seviyeye çatdırar ki insan mantıksız söz danışsın. Ve insanın aklının kabul, sağlam aklının kabul etmediği bir sözü danışsın. Yahudiler peygamberi eşittiler. Onun getirdiği Kur'an'ı dinlediler. Dahi söz kalmadı, yer kalmadı. Hara getdilerse peygamber dəlillə onların karşısına aldı. Hansız bəhanəni getirdiler peygamber karşısına aldı. Axırda məcbur olub dediler ki, ümumiyyətlə Allah Teala bəşərə heç nə nazil eləməyib. Sən yalan deyirsən, peygamber deyilsən sən. Sən iddia edirsən Allah sənə bir şey nazil eləyir. Yox, Allah ümumiyyətlə bəşərlə danışmayıb. Bəşərə heç nə nazil eləməyib. Allah Teala da buyurur ki: "Ma qadarullaha haqqa qadrihi iz qalu ma anzalallahu ala basharin min şey." Onlar bu sözü deməklə Allah'a böyük zülm elədilər. Allah'ın hakkında, Allah'ın barəsində böyük zülm elədilər. Allah'ı dəyərləndirə bilmədilər bu söz deməklə. Bu ayədən bəlli olur ki, Allah insanları hidayət etməli və insanlara peyğəmbər göndərməli, insanlara vəhy nazil etməli. Bu Allahın özünə vacib etdiyi bir məsələdir. Belə deyil ki, Allah Teala bəşəri yaratsın, bəşər üçün hədəf də təyin eləsin, amma yolunu göstərməsin. Hidayətin neçə yolu var, yəni neçə cür hidayət var, insan yolu tapa bilər. Bir var məsələn ağılla, ağlın vasitəsi ilə insan hidayət oluna bilər. Amma bu görəsən kifayətdir yoxsa yox. Amma görür ki kifayət deyil, ağıl səhv eləyə bilir, səhv sala bilir. Əgər doğrudan da kifayət eləsəydi, Allah peyğəmbər göndərməzdi. Bu ağlın yanında gərək ağla yol göstərəcək ikinci bir vasitə olsun. Biri elmdir. Bəziləri düşünür ki, elm insanı hidayət eləyər, elm insanı düzgünlüyə doğru aparır. Amma görürük ki, indiki əsrdə elm o qədər inkişaf eləyib ki, insanlar kosmosa gedir. Təyyarə ilə bir ölkədən digər ölkəyə gedir. Ani şəkildə bir məktubu dünyanın o tayına göndərə bilir telefonla. O qədər inkişaf eləyib elmi cəhətdən. Amma dünyanın keçmiş əsrinə baxanda zülm, haqsızlıq, vəhşilik daha çoxdur nəinki keçmiş əsrdə. İnsanlar daha çox yolunu azıblar, nəinki keçmiş əsrdə. Nə bu da kifayət deyil. Müxtəlif yollar qeyd eləyiblər hidayət üçün, amma ən uğurlu yol, ən səhvsiz yol vəhidir. Peyğəmbərlərin göndərilməsidir. Burada səhv yoxdur. Peyğəmbər bu yolu getmiş bir insan kimi, hədəfə çatmış bir insan kimi gəlir, cəmiyyətdə zuhur eləyir, Allah Teala öz vəhyini ona göndərir və o da insanların əlindən tutub ardınca aparır. Bu yolu göstərir. Ən düzgün yol, ən səhvsiz yol bu yoldur. Burada səhv yoxdur. Çünki Allah özü danışır Peyğəmbərlə. Allahın xəbəridir, Allahın yolu göstərməsidir. Allah Teala bu ayədə buyurur ki, mümkün deyil Allah Teala bəşərə heç bir şey nazil eləməsin. Belə deyən şəxs Allaha zülm eləyir. Allah barəsində çox böyük bir haqsızlığa yol verir. Allahı düzgün dəyərləndirə bilmir. Elə bir biri səni, məsələn, toya dəvət eləyir. Bir məktub gəlib verirlər sənə. Görürsən ki, yazılır ki, səni toya dəvət edirik. Amma kimin toyudur? Ünvan haradır, heç nə yazılmıyır.
Belə bir şey məntiqli görünə bilər. Demək, səni dəvət eləməyib də, yalan deyir. Həm istəyir, həm də istəmir. Elə deyil. Ad da yazılmayıb kimin toyudur, ünvan da yazılmayıb, heç nə, toya dəvət olunursan. Həm istəyir, həm istəmir. Ən məntiqsiz bir haldır. Allah Taala'nın insanlara yol göstərməməsi məntiqsiz bir haldır. Bir halda Allah Taala istəyir, bir tərəfdən Allah Taala istəyir ki, insanlar hidayət olsun, insanlar düzgünlüyə gəlsin, digər tərəfdən də ona yol göstərmir, ona peyğəmbər göndərmir. Bu mümkündür, mümkün deyil. Demək, Allah Taala istəyirsə ki, bəşər hidayət olsun, gərək peyğəmbər göndərsin, gərək vəhi göndərsin. Allah hikmət sahibidir, vəhi göndərməmək onun hikmətinə ziddir. Onun hikməti tələb edir ki, insanlara vəhi göndərsin. Allah Taala burada gözəl bir dəlil göstərir. Qul mən ənzələl kitabəl-ləzi caa bihi Musa. Bəs Musaya, Musanın gətirdiyi kitabı kim nazil edib? Nuran və hudən linnaz. O kitab ki, insanlara nur, işıq idi və hidayət mənbəyi idi. Onu kim nazil edib bəs? Görürsünüz, sadə bir sözlə onları saxlayır, yəhudiləri saxlayır. Çox sadə bir dəlil. Sizin əlinizdə Tövrat var. Tövrat əldə ola-ola yenə deyirsiniz ki, Allah bəşərə heç nə nazil eləməyib. Demək, siz yalan deyirsiniz. Təcəalunəhu qaratisa. Onu vərəqlərə bölürsünüz. Tövratı bölüblər vərəqlərə. Allah buyurur ki, tubdunəha. Gizlədirsiniz, aşkar eləyirsiniz bir hissəsini və çoxunu gizlədirsiniz. وَعُلِّمْتُمْ مَا لَمْ تَعْلَمُوا أَنْتُمْ وَلَا آبَاؤُكُمْ. Siz və sizin atalarınızın bilmədiyi o elmləri Allah Taala sizə öyrədib. Bunu inkar eləyə bilməzsiniz. Peyğəmbər onların cavabında de ki, bunların hamısını Allah eləyir, Allah nazil eləyir, sonra onları burax azğınlıqların içərisində qoy qalsınlar. Allah Taala bəşəri sevir, insanları sevir, insanlara vəhi nazil eləyir, insanlara yol göstərir. Xüsusən bu ay Rəcəb ayıdır. Rəcəb ayı həm hədislərdə var, Allahın ayıdır. Rəcəb ayı Allahın ayı, Şəban peyğəmbərin ayı, Ramazan ümmətin ayı. Hədisdə var. Bir cəhətdən də Rəcəb vilayət ayıdır. Şəban nübüvvət ayı, Ramazan tövhid ayı. Alimlər bu cür də yanaşırlar. Nə üçün? Rəcəb vilayət ayıdır, imamət ayıdır. Çünki Rəcəbdə Həzrəti Əmirül-Müminin Əli əleyhissalam dünyaya gəlib. İmam Muhammed Təqi əleyhissalam dünyaya gəlib. Ondan sonra çoxlu viladətlər var, çoxlu münasib hadisələr baş verib Rəcəb ayında. Vilayət ayıdır. Bu ayda gərək Həzrəti Əli ilə yenidən beyəti təzəliyəsən. Həzrəti Əli ilə yenidən beyəti təzəliyəsən. Nə üçün mən bu ayəni seçdim? Bu ayə onu göstərir ki, əvvəlki kitablara iman İslamın əsas şərtidir. Musa peyğəmbərin Tövratına, İsa peyğəmbərin İncilinə, bütün peyğəmbərlərə iman gətirmək İslamın və imanın əsas şərtidir. Kim qəbul eləməsə müsəlman deyil. Kim Musa peyğəmbərin kitabını qəbulləməsə əsl Tövratı, təhrif olunmuş Tövratı yox. Əsl Tövratı qəbul eləməsə müsəlman deyil. Və yaxud xristianlardan ya yəhudilərdən hansı biri
bizim Peygamberimizi kabul eləməsə, Qur'an-ı Kerimi kabul eləməsə, o nə Yahudidir, nə Hristiyandır. Hesab elə, Allah Teala'nı inkar eləyir. Allah'ın elçisini inkar eləmək, Allah'ı inkar eləmək deməkdir. Nə üçün Allah bağışlamır? Allah ona görə bağışlamır ki, Allah'ın sözü yerə düşür. Neçə yerdə Allah Teala o zülmü qəbul eləmir, biri də buradadır. Allah'ı düzgün dəyərləndirmirsiniz, Allah Teala buyurur. Nə üçün Qur'an-ı Kerim buyurur ki, Allah bütün günahları bağışlayar, amma şirki bağışlamaz. Ona şərik qoşmağı bağışlamaz. Nə üçün? Çünki düzgün dəyərləndirmirsən, Allah'ın şənini aşağı salırsan. Allah'ı başqa şeylərdə görürsən, şərik qoşursan Allah'a. Allah deyir, bağışlamaram heç vaxt. Hətta bütpərəstdir. Heç İslamdan xəbəri yox, tövhiddən xəbəri yox. Amma bütpərəstdir. Allah Teala buyurur ki, onu da bağışlamaram. Necə üçün? Allah ağıl verib. Bu ağıl ən azı onu tövhidə yetişdirər. Əbazər, rəhmətullah əleyh. Peyğəmbərdən əvvəl çoban idi də. Peyğəmbərdən əvvəl hədisdə var, istəyirdi, üzr istəyirəm, su başına getsin, ayaq yoluna getsin, öz bütünü çıxartdı boynundan, qoydu daşın üzərinə, getdi. Getdi, gəldi, gördü ki, it onu mundarlayıb, bütün mundarlayıb. Baxdı, baxdı, dedi, bura bax, nəyi gəzdirmişəm mən indiyə qədər. Bir Allah ki, özünü itdən qoruya bilmir, İt onu bulaşdırıb, məni necə qoruyar? Görsən, ondan sonra deyir, tövhidi tapdı, Allahı tapdı. Mən belə Allahı qəbulləmirəm ki, özünü qoruya bilməsin. Da bütpərəstlikdən əl çəkdi. Nə Peyğəmbər gəlmişdi, nə heç nələ gəlməmişdi. Allah ağıl verib. Ən azı bu ağılı işlətsən, bütpərəstlikdən canını qutararsan. Ona görə Allah Teala buyurur ki, şirki bağışlamaram. Allahın haqqını aşağı salmaqdır bu. Allahı düzgün dəyərləndirməməkdir. La ilahe illallah kəlməsi bilirsiniz nə boyda kəlmədir? Allah Teala buyurur ki, ondan böyük kəlmə yoxdur. Ondan böyük söz deməmişəm. La ilahe illallah. Ondan böyük dünyada söz yoxdur. Amma görürsünüz ki, bəzi şeylər var, gətirir, elə bir yerə çatdırır ki, Allah Teala buyurur ki, bax, bunu da qəbul eləməsən, yenə bağışlamaram. Kim tövhidi qəbul eləyir, la ilahe illallah kəlməsini deyir, Allah Teala buyurur ki, məni qəbul eləyib. Sonra buyurur ki, kim mənim peyğəmbərlərimi qəbul eləməsə, yenə onu bağışlamaram. Çünki tövhidi qəbul eləyən gərək peyğəmbərini də qəbul eləsin, onun səfirini də qəbul eləsin. Hətta buyurur ki, peyğəmbərlərdən birini qəbul eləməyəni bağışlamaram. Gərək hamısını qəbul eləyəsən. Hamısını gərək qəbul eləyəsən. Həmçinin nə üçün Həzrəti Peyğəmbər buyurdu ki, mənim əhl-i beytimi qəbul eləməyən məni qəbulləmir. Məni qəbul eləməyən Allahı qəbulləmir. Allahı qəbul eləməyən də cəhənnəmdədir. Nə üçün? O da şərtdir. Allah onları da seçib. Ya Əli, kim sənə tabi olsa, mənə tabi olub. Kim mənə tabi olsa, Allaha tabi olub. Sonra buyurur, ya Əli, kim sənə tabi olmasa, mənə tabi olmayayım. Kim mənə tabi olmasa, Allaha da tabi deyil. Bu hədis səhih hədisdir. Nə qədər bu qəbil hədislərimiz var? Nə çox hədislərimiz var?
İmam Rıza aleyhisselam Mərvə gedəndə Məmun onu dəvət eləmişdi. Nişapurda o məşhur hədisi dedi. Nişapur alimləri İmam Rıza aleyhisselamdan xahiş elədilər ki, bir dənə hədisdir Peyğəmbərdən. İmam Rıza aleyhisselam da buyurdu, mən atamdan eşitdim, İmam Musa-i Kazım'dan. O da atası İmam-ı Cəfər-i Sadiq'dan. O da öz atası İmam Muhammed Baqir'dan. O da öz atası İmam Zeynül Abidin'dan. O da öz atası İmam Hüseyin aleyhisselam'dan. O da öz atası Hazreti Emirül Mümininden. Hazreti Emirül Müminin peygamberden, peygamber Cebrail'den, Cebrail Allah'tan. Nəql eləyir ki Allah Teala bu cür buyurdu. La ilahe illallah kəlməsi mənim qalamdır. Kim la ilahe illallah kəlməsini desə mənim qalama daxil olmuşdur. Kim mənim qalama daxil oldu, əzabımdan amanda qalacaq. Ona əzab vermərəm, əzabım ona yetişməz. Bu sözü dedi, yola düşdü. Biraz getmişdi, İmam Rıza əleyhissalam yenidən qayıtdı. Uca yerdə qaldı, əlini qaldırdı, cəmaat hamısı qulaq asır. Görəsən, nə üçün qayıtdı? Ən mühüm sözünü saxlamışdı İmam Rıza əleyhissalam. Əlini qaldırdı, bi şurutiha. Bu sözün şərti var. Və ənə min şurutiha. Mən onun şərtlərindən biriyəm. İmamı qəbul eləmək onun şərtlərindən biridir. Bu ay vilayət ayıdır. Ona görə sən gərək Həzrət Əli ilə bəyət eləyəsən, onun vilayətini qəbul eləyəsən, öz əqidəni, öz imanını təzəliyəsən, əl-ələ verəsən Həzrəti Əli ilə ki, ya Əli, sənin vilayətini qəbul eləyirəm. Sənin məhəbbətin mənim qəlbimdədir. Səni heç şeyə dəyişdirmərəm. Sənin vilayətini heç şeyə dəyişdirmərəm. Əlinin şiəsi, Əlinin tərəfdarı gərək bu ayda Əli ilə bəyət eləsin. Allah təala inşallah bizləri Həzrəti Əlinin şiələrindən qərar versin. Allah təala bizim ibadət itaatlərimizi qəbul eləsin inşallah. Allah təala ölənə qədər və qiyamətə qədər bizim bütün nəsli nəcabətimizi Əlinin tərəfdarlarından qərar versin. Həzrəti Əlinin vilayətini bütün müsəlmanlara, o cümlədən Əziz Azərbaycan xalqımıza qismət eləsin inşallah. Bu vilayətdə yaşamağı, bu vilayətdə ölməyi bizim hamımıza nəsib eləsin. Allah təala müşkülü olanların müşküllərini Həzrəti Əliyə xatir həll eləsin. Dualarımızı qəbul eləsin. Kimin ki övladı yoxdur Həzrəti Əliyə xatir. Həzrəti Əliyə layiq övlad nəsib eləsin inşallah. Kimlərin ki övladları var, onları Həzrəti Əliyə layiq, salih və sağlam qərar versin inşallah. Allah təala ruzimizə, kəsbimizə bərəkət inayət eləsin. Allah təala İslam'a xidmət eləyənləri hər yerdə qalib və müzəffər eləsin. Xəyanət eləyənləri məhv nabud eləsin. İşğal altında olan müsəlman torpaqlarını işğaldan azad eləsin. İltimas-ı dua deyənlər var. Xahiş ediblər, dua eləyək. Allah təala onların bütün müşküllərini, onların hacətlərini, arzularını Həzrəti Əliyə xatir rəva eləsin inşallah. Assalamu aleykum və rahmetullahi və barakatuh.